بسم الله الرحمن الرحيم. Əmir əl-Möminin İmam Əli əleyhissalamın 5 üstünlüyü vardır ki, onu həm dostları, həm də düşmənləri etiraf edirlər. Hər kim bu üstünlükləri qəbul etmirsə, ya dini maarifdən bəhrə aparmamışdır, ya da inadı özündən dini hədlərə mane olmaq istəyir. Birinci üstünlüyü Həzrəti Əli əleyhissalam Allah tərəfindən seçilmişdir. Allahın Quranda İmam Əli əleyhissalam üçün bəyan etdiyi ən üstün fəzilətlərdən biri odur ki, o, Həzrət Əli əleyhissalam İslam Peyğəmbəri Salavatullahın canişini və vəlisidir. Milli az dəyərlər orqa istinadən bildirir ki, Həzrət Peyğəmbər Salavatullah Qədirxun çölündə onun ilahi rəhbərlər olduğunu elan edərək, vilayət nemətini tamamlamış və dinin kəmala çatmasına səbəb olmuşdur. Ey Peyğəmbər, Rəbbin tərəfindən sənə nazil olanı çatdır. Əgər bunu etməsən, elə bil ki, onun heç bir tapşırığını çatdırmamısan. Allah səni insanlardan, onların fitnə və şərindən qoruyacaq. Şübhəsiz, Allah kafirlərin dəstəsini hidayət etməz. Maidə surəsi 67-ci ayə. Allah başqa ayədə buyurur, Bu gün dininizi sizin üçün kamilləşdirdim, sizə öz nemətimi tamamladım və möhkəm və sabit bir din kimi sizin üçün İslamı qəbul etdim. Maidə surəsi 3-cü ayə. Bu ayə İmam Əli əleyhissalam fəzilətində nazil olmuşdur və bu ayədən sonra Peyğəmbər salavatullah İmam Əli əleyhissalamın əlini yuxarı qaldırdı və onu özündən sonra ilahi rəhbər və mövla kimi tanıtdı. İkinci fəziləti Həzrət Əli əleyhissalam Peyğəmbər salavatullahın canıdır. O zaman ki, Həzrət Peyğəmbər salavatullah qərarı alır ki, xristianlarla mübahilə etsin. Bu ayə nazil olur. Buna görə də sənə yerim gəldikdən sonra onun barəsində İsa Məsih əleyhissalam haqqında səninlə mübahisə edən, özətləşən kəsə de, gəlin biz öz oğullarımızı, siz öz oğullarınızı, biz öz qadınlarımızı, siz öz qadınlarınızı, biz özümüzü, siz də özünüzü, bizim canımız kimi olan kəsləri çağıraq, sonra bir-birimizə nifrin edək, beləliklə Allahın lənətini yalancılara yağdıraq. Peyğəmbər bu hadisədə İmam Həsənlə İmam Hüseyni, oğulları Həzrət Fatimə sallallahu əleyhə xanımların nümayəndəsi İmam Əli əleyhissalam canı kimi mübahiləyə, yəni ayədə işarə olunan qarşılıqlı nifrin etmə mərasimində apardı və kafirlər təslim oldular. Al-İmran surəsi 61-ci ayə. Bu ayədə adı çəkilən canımız olan kəslər sözü İmam Əliyə aiddir. Üçüncü fəziləti İmam Əli əleyhissalama itaət etməyin vacibliyi Allah təbərrəkə və taala Quranda özünə və Peyğəmbər salavatullaha itaət etməkdən sonra əmir sahiblərinə itaət etməyi buyurur ki, əmir sahiblərinin başında Mövlayı Mühəddin olan Əli ibn Əbu Talib əleyhissalam durur. Ey iman gətirənlər, Allaha itaət edin. Onun peyğəmbərinə və peyğəmbərin məsum canişinləri olan öz əmir sahiblərinizə tabi olun. Nisa surəsi 59-cu ayə. Peyğəmbər salavatullah əmir sahiblərinin kim olduğu ilə bağlı sual verəndə Həzrət salavatullah belə cavab verir. Onlar mənim canişinlərim və məndən sonra müsəlmanların imanlarıdır ki, onların birincisi Əli ibn Əbu Talibdir və ondan sonra tərtiblə Həsən əleyhissalam, Hüseyn əleyhissalam, Əli ibn Hüseyn əleyhissalam, Muhammed ibn Əli əleyhissalamdır. İmam Əli əleyhissalam ən paş insandır. İmam əleyhissalam üstün cəhətlərindən biri də onun paş və məsum olmasıdır. Allah onun və övladlarının paş olmasına özü şəhadət vermişdir. Allaha və ilahi rəhbərliyə aid məsələlərdir. Onun rəsuluna itaət edin, həqiqətən Allah
xüsusi yaradılış iradəsi ilə siz Peyğəmbərin əhl-i beytindən əqidə, əxlaq və əməllərdən hər cür növ pisliyi təmizləmək və sizi paşlığın bütün cəhətlərində paş etmək istəyir. Əhzab surəsi 33-cü ayə 5-ci fəziləti İmam Əli əleyhissalam rəhbərdir. Allah Təala Quranda İmam Əli əleyhissalama işarət edərək vilayətindən söz açmış və onun bəzi fəzilətlərinə işarə etmişdir. O cümlədən ruhu halında yoxsula verdiyi sədəqəyə həqiqətən sizin başçınız və işlərinizin ixtiyar sahibi yalnız Allah, onun Peyğəmbəri və iman gətirənlər. Namaz qılıb ruhu halında zəkat verən kəslərdir. Hər iki məzhəb tərəfindən nəql edilmiş rəvayətlərə əsasən cəm şəkildə buyurulan bu ayənin yeganə nümunəsi Əli əleyhissalam və onun ruh halında üzüş bağışlamasıdır. Maidə surəsi 55-ci ayə. Bu 5 üstünlük İmam Əli əleyhissalam əxlaq dənizinin bir damcısı idi. İmam Əli əleyhissalam bizlər üçün çox sayda fəzilətləri, sifətləri yadigar qoyub getmişdir ki, hər birimiz üçün ibrət dərsidir. Və salamu aleykum və rəhmətullahi və bərəkətuhu.